Siz özünüzü peşman hissedirsiniz mi? Peşmansınız bu əməlinizdə? Əlbəttə ki, peşmanım. Yenə də deyirəm. Ən əsası da özüm üçün çox peşmanam ki, yəni virusa yoluxa bilərdim. Bunları mən özümü qoruyan insana. Ona görə də bəli, peşmanam. Fikirləşirəm ki, biraz diqqətli olmaq lazımdır. Özümüzü qorumaq lazımdır. Qanun pozulsa görsə, qanunla mənimmişlərdə tədbir görüləcək.